Atam dünyasını dəyişəndən sonra qisasımı saçımdan aldım. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Xalq artisti Ramiz Novruzun qızı Şəfəq Novruz atasının vəfatından sonra keçirdiyi ağır günlərdən danışıb. Axşam az xəbər verir ki, Şəfəq psixoloji problemlərin yarandığını və saçlarının kəsdiyini deyib. Başımı da açacağım. Elə bilməyin ki, hicaba keçmişəm və qolu qısa geyinirəm. Atam dünyasını dəyişəndə qısasımı saçımdan aldım. Qaranı başımdan da açıb, pariklə də olsa gəzəcəyəm. Psixoloji problem yaşadım və saçlarımı kəsdim. Hisslərimə qapandım və bilmədim nə edim. Yaxşı bir şey deyildi. Bu yara hələ də mənimlədir. Qeyd edək ki, Ramiz Novruz uzun sürən xərçəng xəstəliyindən sonra fevral ayında dünyasını dəyişmişdir.